Yay Olimpiya oyunlarında ölkəmizi təmsil edən Yunan-Roma güləşçilərimizdən Sabah Şəriyyəti turnirdə növbəti görüşünə çıxıb. 130 kilograma dək çəkidə çıxış edən pəhləvanımız 4-də 1 finalda Qazaxıstanlı Alimxan Sızlıkovla qarşılaşıb. Görüşdə qalib gələn idmançımız yarım final adlayıb. Xatırladaq ki, Şəriyyəti yarışa 8-də 1 finaldan start verib. O, ilk görüşündə Estoniyalı Heiki Nabi ilə üz-üzə gəlib. Qarşılaşmadan qalib ayrılan güləşçimiz 4-də 1 finalı adlayıb. Qeyd edək ki, 2016-cı ildə Rio de Janeiro'da təşkil olunan olimpiyadanın bürünc mükafatçısı olan Sabah Şəriyyəti 2017 və 2019-cu illərdə İslam Həmrəliyi oyunlarında da eyni uğura imza atıb. 2023-cü il Avropa çempionatında isə güləşçimiz qızıl medalın bir addımlığında dayanaraq ikinci yeri tutub.